Salam müəllimə. Bu gün yayın ən maraqlı günü haqqında inşa yazmağımı istədiniz. Yazım. Məktəbimiz Ucqar Dağ kəndində yüzlərlə metr hündürlükdə yerləşir. Yolumuz bəzən palçıq olur, bəzən də sinifimizin sobasının odunu azalır. Olsun. Məncə insanı soba isitmir. Sevgi, qayğı, diqqət. O gün paytaxt Bakıdan bura, bizim sevimli Ucqar Dağ kəndimizə qonaqlarımız gəldi. Hamımızı bir yerə toplayıb kefimizi, dərslərimizi necə oxumağımızı xəbər aldılar. Biz də şeir, yanıltmac, atalar sözləri deyib biliyimizi göstərdik. Bizə hədiyələri də vardı. Dəftər, qələm, çanta, rəngli karandaş. Müəllimə, onlar da siz deyəni dedilər. Siz müstəqil Azərbaycanımızın gələcəyi, bizim sabahımızsız. Onlara da sizə verdiyimiz sözü verdik. Biz ölkəmizə layiqli insan olacaq. Çox sağ olun, müəllimə. Çox sağ ol, 166 yük daşıma xidməti.